Salam hörmətli izləyicilər. Sabunçu Bolmartla üzbəyüz. Köhnə 311 nömrəli məktəbin tam yaxınlığında 3 otaqlı əşyalı evimiz çıxıb satışa. Yalnız elektronika götürülür, digər əşyalar qiymətə daxildir. Sənəd bələdiyyə, kommunallar hər üçün mövcuddur. Gördüyünüz qonaq otağımız. Yerləşmə yeri həqiqətən də mükəmməldir. Söz ola bilməz. Kombi sistemli evdir. Şəhər şosesinin tam yaxınlığında yerləşir. Ərazi olaraq yaxşı ərazidə yerləşir. Sənəd də bələdiyyə dediyim kimi. Yataq otaqlarını da təqdim edeyim sizə. Hər birinin pəncərəsi var. Yaşayışlı evdir bugünkü gün. Yerdən kürsülüdür. 4 daşa yaxın kürsüsü var. Hamam otağı, sanitar qovşaq hər ikisi bir yerdə yerləşir. Belə bir həyətyanı sahəsi var. Üstü bağlıdır həyətyanı sahənin. Maşın daxil olmur. Qiymət də ekranda qeyd olunacaq.